Qətil sınan günü yox, 40 günü yox, qalan günlər niyə yetməyib? Nə mənası var? Peyğəmbərimiz yas saxlamayıbsa, kimsə gəlib yas saxlamaqla, sonradan dini əyməklə, cəhalətə uymaqla kim nə tapıb həyatda? Yas deyirsiniz, onda Həzrət Həmzəyə də yas saxlayaq, Həzrəti Əliyə də yas saxlayaq, Həzrəti Həsənə də yas saxlayaq, xəlifələrimizə də yas saxlayaq, hamısı sui-qəsd nəticəsində gedibdir. O yasa döndərsək, onda bütün İslam təqvimi yasdan başqa bir şey olmaz axı. Bir də ki, nə ağlamaq yaraşır, nə sinə döymək. Gedib qisasını alardı. Düzdürmü? Yaraşarmı millət ağlamaq? 30 il biz millət kimi zülüm çəkdik ermənidən. Ağladıq? Yox. Qeyrəti gəldi, oğullarımız getdi, qisasımızı aldı, torpaqlarımızı azad elədi. Kişiyə yaraşmayan ünsürlərdir o Farsın yaratdığı, Fars ideologiyasının yaratdığı bu indiki şiəlik. Bu Həzrət Əlinin şiəsi deyil. Mən şiəyəm, amma Həzrət Əlinin şiəsiyəm. Farsın şiəsi deyiləm.